Xoş gəldim xanım. Bu Rafiqin qardaşlarıyla Bəhruz savaşanda iyul ayıydı. İyun-iyul ayları. Aha. Bəhruza qardaşları bıçaq çəkdi. 2-3 nəfər düşdü. Bəhruzu döydülər. İş barəsində. İş üstündə düzün deyək də. Bundan sonra da Əli ilə Fatma Bəhruzu çəkdi yanına. Çəkdi yanına birinci mərtəbədə qalırdı. Ondan sonra da Bəhruz getdi ora. Bəhruz ora gedəndən sonra Bəhruz bunlar öyrətdilər Bəhruzu. Bilmirəm Bəhruz bunları öyrətdi. Rafiq Gil düşdü türməyə. Bir sutka. Şöbəyə. 50 min də pul verdilər polisə çıxdılar. Rafiqin öldü. Maxaçqalada. Bəli, bəli. Bıçaq izinə görə bıçaq vurmuşdular Bəhruzu. Aha. Sonra ondan sonra da bu Bəhruz qayıtdı dedi ki, bunlar yaxşı adamdır, Əli Gil. Aha. Dedim Bəhruz, yaxşılıq ediblərsə, sən də onlara yaxşılıq elə, çıx gəbər. Aha. Yayda 3 saat pul yollayırdıq ki, çıxsın gəlsin. Aha. Dedi ki, yox, mən qalıram işləyəm. Dedim, məsləhət səndir. Ondan sonra da 23-ü axşamı arvadın Fatmanın yanındaydı. Mən zəng elədim, nə var, nə yox. Bəhruz dedi ki, yaxşıdır. Fatma ilə da danışdıq. Fatma dedi ki, maman nətəndir, papan nətəndir. Dedim ki, yaxşıdır Fatma. Ondan sonra da Bəhruz dedi ki, telefonu ver mama. Aha. Mamamla danışım, saat 1-12 radələri. Mən də qayıtım dedim ki, Bəhruz, mama yarın yatıb, narkozda adam. İndi sən o qısa mənə anam yatıb, başı ağrıyırdı, narkoz. Onlar lazım deyil, verdin anana, nə oldu? Xeyr, vermədim. Vermədin, nə dedi sizə? Mənə heç nə demədi. Dedim ki, sabah verəcəm, Bəhruz danışarsın. Bir dəqiqə, Fatma ilə bərabər olduğunu dedi sənə ya yox? Fatma ilə olduğunu yayda dedi, Xoşqədəm xanım. Aha. Dedim ki, Bəhruz, o adam sənə layiq deyil. Yəni, neçə yaş Fatma Bəhruzdan böyüyüdü? Hardasa 32 yaş, belə 30 yaş fərq var. Nə? Fatmanın 32 yaş, 32 yaş. Bəhruzun da 32, Fatmanın da 32. Hə, eyni yaş, mən də dəli oldum, dedim ki, ay, bu nə idi? Xeyr, xeyr. Dəhşət. Ondan dedim ki, Bəhruz, cəmatın ailəsi var, yəni lazım deyil. Əli bilirdimi ki, onun həyat yoldaşı belə bir adam? Bəhruz bunlarda qalırdı. Fatma Gildə qalırdı. Əri, Bəhruz, bir də Əli. Üçü bir yerdə qalırdılar, bir evdə. Əli ilə də işləyirdi, gediş-gəliş dedi ki, Ruslan, bunlar seyirləyib, ayrılıb. Bəs bu Fatmanın uşağı yox idi? İki dənə, üç dənə uşağı var, səhv eləməmsən. Aha, o uşaqlar haradadır? O uşaq, necə? Uşaqlar haradadır? Uşaqlar həmən evdədir. Həmən evdədir. Bəhruz dedi ki, yəni belə bir fikrim var. Bunlar ayrılıblar. Mən burada məsələsi bundan ailə qurmaq istəyirəm. Dedim ki, lazım deyil, bu baş ağrısıdır. Bunun axırı yaxşı gəlməz Bəhruz. Aha. Bu sən və dedin və gəldin. Xeyr, mən yanvarın 2022-nin yanvar ayı getmişik qardaşımla, Rafiqin yanına. Aha. Mən də aprelin 15-i gəlmişəm. 2022-nin aprelin 15-i gəlmişəm. 2 ay 15 gün qalmışam orada. İndi sən inanmırsan ki, bu? O münasibətə inanırsan? Bəhruzla... Bəli. Bəli, inanırım. Həmən gecədə Rafiq, Fatmanın evindən yoxa çıxıb bu adam. Səhərsi günü zəng elədim, Bəhruza zəng çatmadı. Yaxşı, həmən onun evindən yoxa çıxdığı gün Əli haradaydı? Valla, mən orada olmamışam axı, mən Azərbaycanda olmuşam. Mən aprelin 15-i Azərbaycana... Rafiq! Azərbaycana gəlmişəm. Yaxşı, sən bunu bilirdin və bilirsən, sən inanırsan ki, Bəhruz həyatdadır. Mən onu, Allah bilir onu, mən deyəm. Allah bilir deyəndə ki, adam səni gətirmişəm evimdə yer vermişəm və sən mənim evimə, xanəmə, yuvama xəyanət edirsən. Eləməməli idi. Sən inanırsan, o sağdır. Eləməməli idi. Valla, bilirsiniz, mən... Bir şey deyim sizə. Rafiqin mənə danışdıqları var, qoy danışsın. Rafiq. Eşidirəm. Ruslan bilirdi ki də qardaşı belə işlər görür və... Bəli, bəli, Ruslan hamısı bilir. Ruslanla zəng vurub demişəm, qardaşın başına bir iş gəlsə, mənli idiyol o Ruslan yanımda olub da. Buradan gedəndən sonra zəng vurmuşam, ay Ruslan. Bak, qardaşın gedir, ha. Desin ki, deməmişəm. İkinci də mən eşidirəm o 50 min söhbəti. Heç bir rubulla verib ora mən çıxmamışam, ya da mən olmamışam. Orada onun qardaşı düşüb, bıçaq söhbəti olmayıb. Orada uşaqlarla dava söhbəti olub.
Mənim qardaşım düşüb, bir dənə işçim düşüb, Bəhruz düşüb o içəri. Onu da ki, 500 rubl dərmə yazıblar, çıxıb. Onu da əlinin, əligil, polisi əligil çağırıb ora. Ni Bəhruz, Bəhruz onlara gedib, Bəhruz deyib, onlara da polis çağırıb gəlib. Orada çat söhbət olmur, sadəcə dava söhbət olur. Onda da heç də əlaqə kəsildi qarı, sən sağ ol, sən mən salamam. Şu, o yalan danışmaq lazımdır, hay 50 min vermişəm. Rafiq, mən yalan danışmıram, Bəhruz dediyin deyirəm. Mən orada olmamışam, Bəhruz zəhinlə dediyin deyirəm. Ora mən bir rubl pul vermişəm, sən çıxmışam, sən ya olmuş. Ay Allah, sizə qurban, mən xahiş edirəm, kim burada bəddua eləsə, bax, bəri başdan deyirəm, çıxaracam efirdən. Aa, belə şey olar mı? Siz kişisiniz. Kişi qarğış eləyir, qadın qarğış eləyir. Kişi qarğış eləyir, ayıbdır, nədir? Nə olub siz, ay qardaş? Xoş qədəm, xanım, prost haqsızda danışırlar. Haqsızlıqdır, qardaş, fikrini denən. Sən kişisən, qarğış eləyirsən, ayıb da. Desən ki, Allaha həval edirəm, adam deyanar, deyər ki, Allaha həval edir. O deyir ki, layağını versin. Bu onlar ərər, elə haqsızlığı, Allaha həval edirəm mən onları. Həyələ Allaha, aha. Sən özün dedin ki, 50 min polis bizdən pul aldı, bıraxdı, bir gündə qaldıq içərdə. Dedin, demədin. İyulun, iyul ayıydı, iyun ayıydı, başa düşürəm, sizi, siz də mən başa düşün. İyun, iyul ayıydı, mən sizə zəng elədim ki, Rafiq. Sizə zəng elədim ki, bəs belə-belə, Bəhruzla davası çıxıb, dedim, mənlə dalaşmayıb, qardaşım gilinlə dalaşıb. Dedim, yəni, başa düşürəm, dedim, bir yola gəlin, yəni, düzünlə anin bəyən, yəni, yaxşılığa doğru olsun. Soruşum səndən, bu Əli Azərbaycanlıdır, yoxsa? Yox, bu, bura millətidir, dərgindir. Bəyəqləri siz deyəndən sonra da, mən də getdim obyektə, ora. Getdim Əli də gördüm, maşını xoder, gedir. Məhsim Əli ilə mən danışıram da, yəni görmüşəm. Məhsim Əli, bax, belə-belə çəkiliş gələcək bura. Bəhruz haradadırsa, axırıca sənlə işləyirdi, yəni məndən çoxdan ayrılıb. Soruşdum Əli, Bəhruz dedi, mənlə getdiniz bir başda işlədi. Ondan sonra Bəhruz dostlarını tapdı, getdi dostlarının yanına. Yəni, büyünləri, mənə dediyin Əlinin sözünü deyirəm. Əli büyümən... Sən dedin ki, efirdən danışmaq istəyirik onunla. Bəli, bəli. Dedim efirdən, bax, videonda göstərdim. Nə dedi? Bizə gediblər. Danışmaq istəmədi. Yox, danışdı, nətər dedi, mənlə işləyirdi, getdi üzvür başda işləyirdi. Yox, yox, elə yox, hey, mənimlə danışsın, sizlə danışığı nənirəm, efirə bağlamaq istəyir. Yox, elə danışmaq istəmir o. Elə, hər kimsə gəlsə sizlərdən bura, hər bir zaman kömək eləyə bilərəm, hara deyirsən, apara da bilərəm, onun evini də göstərə bilərəm, problemi yoxdur. Sən inanırsan, Bəhruz oradan sağ çıxıb? Yox, inanmam. Ona görə ki, Bəhruz oradan onunla işləyib, ayrıb. Onu bir mən Allah bilər, mən bilmərəm. Yəni, gəlib birinin xanəsinə, birinin yuvasına, birinin evinə xəyanət eləyib, axı, ay qardaş. Orası elədir. Onu Ruslan özü qəşək bilir. Bilir ki... Ruslan orada deyil, dax Ruslan bilsin nədir, nədir, ay Rafiq. Ay Ruslan, Azərbaycana sən zəng vurub deməyib ki, Azərbaycana zəng vurub deməyib ki. Bəhruz nə deyib? Bəhruz mənə Azərbaycan, yəni öz qardaş, iki qardaş danışmışıq ki, belə bir fikrim var, deymişəm ki, elə fikirdən, yəni, aralıdır da, sənlik deyil elə bir fikir. Yox, indi sən sual verəm, yaxşı şeydim, kiminsə ailəsinə görsün. Xeyr, mən yaxşı baxmıram, heç kim yaxşı baxmaz. Qardaşın yaxşı, mənim yaxalma nəyə yapışan, qardaşın nə gelimdən qayrıb. Necə? Və yaxşı, qardaşın gelib qamat evində qalıb, nə qayrıb, nə iş görüb, orada mənim nə Türkiyənəm var. Rafiq, Pirsiyaniyadan söhbət getmir. Mən deyirəm ki, noyabrın 23-ü axşamı Bəhruz bunlardan danışdı. Fatma da yanındaydı. Oradan yoxa çıxıb. Fatmanı gətirmək istəyirmiş Azərbaycana da, gəlin gətirmək istəyirmiş. Elə özləri qəşək bilirlər hamısı. Biz qəşək bildiyimiz kimi sən də yaxşı bilirsən. Bilmədiyinlərin hamısını da deyir. Lap yaxşı bilirsən. Mənim bildiyim. Qardaş, sənin üçün aylı qardaşın gedib kimi orada yaşayıb etmən qardaşın mənə salam verməyib, oradan çıxanır. Mən bilirəm, mənim qardaşımın səhvi var, mən demirəm, ələğin yumuram. Yəni, sənin də bildiklərim var, orada Əlidir, orada məsəl üçün Fatmadır, bilinir nədir, nədir. Çünki... Danışmalıyam. Danışmalısan deyəndə qardaş, niyə danışmalıdır sən ki? Bəli, danışmalısan. Azərbaycanda olanda sənə deyirəm ki, dədə önlən, sən gəl gedək bir-iki axtaraq, niyə gəlmirdin? Başa düşürəm, sən imkanımız yoxdur, gedə bilmədik, sən başa düşürəm. İmkanın yoxdur, sənə dedim, bilet alıram, gedək, bunu işləyəsən, ödəyərsən, olamazdır, elə qardaş çox istəyirsən. Bilet belə alırmış yazıq. Rafiq. Bildin mi? Düz deyək, sən onu dedin və çəkdim, yolladım. Sənə 3 gün, yanvarın
birindən üçünə qədər zəng çatmadı. Orada nə dedin ma? Qayıtdın dedin ki, telefonum qalıb kənddə. Ruslan, sən iki piyano olub, mənə gedə saat 2-ə kimi 4 dərə zəng edəsən. Ər içmək içib, iç ağırlı başı mənə dəyvur deyirsən. Mən sənə dedim ki, sən... Yaxşı, bunun sabahsı var idi. Sabahsı da sənə zəng elədim. Niyə mənə telefonumu açmadın? Yanvarın üçünə qədər açmadın Rafiq telefonu. Sən içib, mən hər bir dərəm zəng edəsən. Elə bir mən nəsə sənin üçün kiməm? Sənə mən evimizə gəlmişdim. Rafiq, deyirəm yaxşı ki, o içki də var ki, hər şeyi bəhanə eləmək olur. Bəhruz da iç keçirdi. Rafiq, Bəhruz da iç keçən idi. Arada içirdi. Yəni, bu ola bilərmi ki, həqiqətən Fatmaya sevgisi olubdu? O elə şeyə bağlı idi, bəli. Bax, elə şeyə bağlı, nəyə qorə deyirəm, onu da deyir, biri qız istəyirdi, bu da qız yolu gəlir, yedi üç uşağı vardı. Dedi, o mənə gəlməsə. Bunlar, valla. Deyirdim ki... Bu xəstədir ki, bu manyaqdır ki, mən başa düşə bilmirəm, istəyirsən, get bir cavan qız istə, subay qız istə. Oturub ağlayırdı, deyirdim ki, çıx işə də, niyə çıxıb işləməm səndə, işlə günə. Allah səni birinci sən demişdi. Bilirsən, adətən bunlar yəqin evdə məhəbbət görməyənlərdir, anadan məhəbbət görməyənlər. Elə bir şey, deyirdi ki, mənim məsələdə bu cəndə, adi özləri bilir ki, dedim qızına mənim işim alınsa, mən orada torpağım var, satacam, gələcəm bura. Dedim, mən ağırlı olsun, damat buradan işləyib adəmdə nə seyilir, sən orada torpağı satıb gələcəm bura. Dəhşət. Valla bu, Həzrət Əlinin çox gözəl bir sözü var, deyir, insanları tanıyan yalnızlaşır. Valla, mən dəhşət içərisindəyəm. İnsanları tanıyan yalnızlaşır. Bu nədir? Evimizə kimi buraxaq? Kimə inanaq? Gətirib çörək verir. Obyektində iş ver, sən gəl mənim evimə. Denən ki, xanım aparırım, evlənmək istəyirəm. Dəhşətdir. Öz də hələ bu Maxaçqalada. Əmin olun ki, o Maxaçqalada dünən Zülfiyə də dedi. Kaş ki, sağ salamat tapaq. Qəbul olunmur. Kaş ki, sağ salamat tapaq. Əgər məsələ bilinirsə... Mən bir sözüm çox qısa. Rəhmətlik Bəhruz başından böyük işlərə qoşulub. Rəhmətlik nədir? Rəhmətlik Bəhruz başından böyük işlərə qoşulub. İlin vəkil ekstra sensin. Sonda da nəticədə də bədəlini ödüyüb. Bu qədər. Ay, Zehran bəy. Maxaçqala kimi bir yerdə. Dərkə qaçıbdır. Həyatda olmaq ehtimalı da çox az. Bəlkə qaçıbdı, hələ biz bilmirik ki, siz tez rəhmətli elədiniz. İlin vəkil ekstrasensi, belə deyim. Bu ilin adımız belə. İlin vəkil ekstrasensi. Başlıqlara təsəvvür edin. Yox, təsəvvür edin. Ay, Seyran Bey. İl elə bitməyib, deyən görək. Qaçıb ola bilər. Düzdür, o ehtimal var. Amma siz rəhmətlik də deməyin də. Xeyr, Bəhruz ölməyib inşallah. Qaçıb ailəsini əlaqə sağlayar. Bəhruz həyatda sağdır. Atasını əlaqə sağlayar. Ama gizlədir. Əli aparıb onu gizlədə bilərmi? Rafiq gün özü də qayt edədi ki, Fatma gir 250 kilometrdə ola bilər ev tikirlər, ola bilər orada təzik altında işlədə bilərlər. Həmən bu Rafiq gün özü bizim evdə dedi. Rafiq? Bəli. O sözü demisən? Bəli, demişəm. Siz elə o 250 kilometr uzaqda olan yerə gedin baxın da. Vallahi məndən çox aldı xoş qədəm xanım. O, yəni mən ora, yəni, ola nətər gedim. Mən ora, yəni ki, adam olsa, məsələsi olar, ona göz edim ki, mən nə qədər, mən burada yaşayanam, mən istəmirəm ki, mən özümə burada kimsə mən özümə pisliyi elətdirəm, bildin mi? Onların özündən biri mən dedim ki, əv, gəl gedək, mən sənə maşın da verim, yəni sənə adam yanı olayım, köməkli, rus dili bilən də verim. Gəlin gedəyim, bir dədəsinə dedim, oğullar dedim, gəl, siz... Yaxşı, mən özüm gələcəm, oldu. Yəni, nə köməkli eləsən, lazımdır, mən eləyəcəm axı. Gələcəm də, mən gedirəm. Dənədə onlar getmir, mən gedirəm. Parfarısı işlətsinə, mən ona inanmıram. O ya öləcək, ya öldürüləcək axırda, ya da müalicə alacaq. Çünki psixasıllığı, şiddətli psixasıllığı... Ay, Ərməttin, neçə ki gecdəyik, evlənməkdən vazgeçir.